Buyur Sevda. Oku gör. Mozaya gitti. İbrahimov mübarizin yanına gitti. Ay sağ ol. Onun ev müzeyine gitti. Evet. Doğrudur. Allah rahmet eylesin. Aha. Xəzəngül senin yadında ne kaldı gezintiden? Meryem. Bunlar. İndi şuraya gittik. Oradan şehirler yanına gittik. Şehirler yabana gittik. Oradan müzeye gittik. Oradan müzeyde ne gördün? Müzeyde benim şeyler gördüm. Qədim eşyalar gördün. Yaxşı. Zeynep. Gittik. Değerli şeyler geldi. Gittik rayona. Oynadık. Şehirlerin qəbrinin üstüne ne koydunuz? Adı neydi o gülü? Qərənfil. Eltaç hoşuna geldi getdiyimiz yerler. Yadında ne kaldı mənim balam? Gördük Aysa. Orada şeyler bize dediniz düzdü. Yaxşı. Hə yox bəli. Nuray senin yadında ne kaldı? Ne yazdın? Biz Bakıya getdik. Bakıdan gelmiş artık. Dünənki gəzintimizden danışıram. Hara getdik? Qərənfili hara apardıq? Qərənfili şehitlerin qəbrinin üstüne apardıq. Allah rəhmət eləsin. Mələk. Biz meşeye gittik. Meşeye de ay sal. Meşede ne inediz? Meşede oyun oynadık. Oynadınız. Ana danlamadı. Hayır. Danla üstünüz başı torpaq olmuştu. Bir şey demedi. Ben danlamadım. Azel sen danış görmeyen balam. Xoşun geldi gəzintidən. Ne yadında kaldı? Yine hara gitmek istiyorsan? Hara? Hara Şəkilə xiyabanına inşallah. Büyük yine apararım. İmam Əli yatmışdı ne yolda? Yorulmuşdun. Çox yeri gəzdik gördük. Muzey xoşuma geldi. Orada Mübariz İbrahimov'un neyi var idi? Anasına, atasına ne yollamışdı? Mektup. Mektup doğrudur, mektup. Oxudum sizə, tanış oldunuz, düzdür, yaxından da gördük. Məhəmməd Əli, sənin gəzintin necə oldu? Mənim, yaxşı. Yaxşı, yenə hara getmək istəyərsən? Şəhidlər xeybanı apararım yenə. Əli qulu, buyur, sən nə yadında qaldı, gəzinti necə ki? Orada çay içdi, orada ağaca çıxdı. Sən anlat dəcəlliyindən danış. Zəhra. Yaxşı, bəs sonra bax biz biləsvara niyə getmişdik? Mən sonra mənim dönər yerdə. Hə, sən də ac adamlardan, ac olanlardansa qarnımı düşünürsə. Əliyar? Bəli, orada muzeyə getmişdik. Muzey xoşuma gəldi. Düşünürdüm muzeyin içə elə olur. Həmişə televizorda görürdünüz. Düzdür, gördün nə gözəl İmişlidə muzey var. İnşallah sizi İmişlidə başqa yerlərdə qoyur. Hə, nadişlik. Axırda da qaydanda nadişlik elədik, hə? Yaxşı uşaqlar. Şuşaya Allah koysa. İcazə versələr apararam. Apararam inşallah. Hara, kimə dənizdə? Onu söz vermirəm. O dənizdə mən özüm qorxuram. Nə deyirsən Əliyar? Yox inşallah. Azərbaycanı bəli. Biz xarı bülbül sinif olaraq inşallah məktəbi bitirənə qədər qarış qarış hər yeri gəzəcəyik. Azərbaycanı bitirəndən sonra dünya turuna çıxacaq. Təyyarə ilə, gəmi ilə, qatarla. Allah qoysa. Yaxşı. Kimiyyatlarınızı yiyin. Dərsimizi davam edəyərik. Zəngdir.